Pnevmotoraks plevral boşluğuda hər hansı bir səbəblə hava toplanmasına, hava yığılmasına deyilir. Bu zaman ağciyərdə kollaps dediyimiz, çökmə dediyimiz vəziyyət yaranır. Pnevmotoraks özü ümumilikdə spontan və qazanılmış olmaqla iki yerə ayrılır. Qazanılmış pnevmotoraks adətən biopsiyalardan və travmalardan sonra rast gəlinir. Spontan pnevmotoraks isə özü birincil və ikincil olmaqla iki yerə ayrılır. Birincili spontan pnevmotoraksda adətən ağciyərdə olan blef və ya bulla dediyimiz hava kistlərində yırtıqlar nəticəsində yaranır. İkincili spontan pnevmotoraks xroniki obstruktiv ağciyər xəstəliyi, kistik fibroz xəstəliyi, ağciyərin birincil və ikinci xərçəngləri zamanı rast gəlinir. Birincili spontan pnevmotoraks adətən arıq uzun boylu insanlarda biz görürük. Bunun səbəbi ağciyərin üst nöqtəsində tam inkişaf etməyən ağciyər toxumasında əmələ gələn yırtıqlardır. Bu zaman əmələ gələn yırtıqlara bağlı olaraq spontan pnevmotoraks dediyimiz vəziyyət yaranır. Spontan pnevmotoraks özü ümumiyyətlə cəmiyyətdə rast gəlmə tezliyi var. Kütlə içində 100 mində 5-10 nəfərdə rast gəlinir. Daha çox kişilərdə, yəni kişilərdə qadınlara nisbətən 6 dəfə daha çox rast gəlinir. Əsas klinik əlamətləri, yəni insanların şikayətləri belə olur. Qəflətən başlayan və şiddətli sinə və kürək ağrısı, tənginəfəsli şikayətləri olur. Bəzən əgər bir ağciyər tamamən sönübsə, o zaman təzyiqin düşməsi və şok halı yarana bilər. Gərginlik pnevmotoraks dediyimiz bir vəziyyət yaranarsa, yəni bu zaman ciddi şəkildə boşluqda toplanan hava həm zədələnmiş ağciyəri, həm divar aralığında yerləşən orqanları, həm də qarşı ağciyəri sıxmağa başlayır və bu zaman ürəyə qan daşıyan böyük damarlarda olan problemlər, yəni onun bükülməsi nəticəsində ürəyin dayanması buna bağlı ani ölüm halı baş verə bilər. Onun üçün də pnevmotoraks mütləq, əgər bu şikayətlər varsa, bəsit sadəcə döş qəfəsi rentgen çəkilməsi də belə diaqnoz qoyula bilir. Adətən sadəcə rentgen yetərli olur, bəzi hallarda isə döş qəfəsi tomoqrafiyası da çəkilməsi ehtiyacı ola bilər. Xəstələrin klinik vəziyyətinə görə, pnevmotoraksın dərəcəsinə görə müalicədə dəyişir. Bəzi xəstələr olur ki, bunlarda heç bir cərrahi müdaxilə icra olunmur, sadəcə oksigen müalicəsi tətbiq olunur və klinik nəzarətdə saxlanılır. Bəzi xəstələrdə xüsusi drenaj borusu dediyimiz boru yerləşdirilir və sualtı drenaj sisteminə qoşulur. Bəzən də bu müdaxilələr heç biri yetərli olmur, yəni hava sızıntısı, ağciyərdə olan yırtıq arta bilir və getdikcə pnevmotoraksin dərəcəsi də artır və bu zaman əməliyyat göstəriş olur. Və bu əməliyyatlarda biz xüsusi videotorakoskopik dediyimiz əməliyyatlar icra edirik. Bu əməliyyatlar zamanı kameranın köməyi ilə və 1 və ya 2 dəlikdən, yəni 1-2 santimli xüsusi kiçik dəliklərdən kosmetik olaraq da sonra problem yaratmayacaq dəliklərdən əməliyyatları icra edirik. İcra olunan əməliyyatda bu biz həmin o yırtıq sahəsini və ya problemli ağciyər toxumasını tapırıq kamera vasitəsilə. Xüsusi alətlərin vasitəsi o hissə kəsilir, götürülür və gələcəkdə prosesin təkrarlanmaması üçün soyulma prosedurası icra olunur ki, ağciyər toxuması həmin hissələrə yapışsın və gələcəkdə problemli ağciyər toxuması yırtıldığı zaman, ümumiyyətlə yırtılmanın qarşısından və ya yırtıldığı zaman pnevmotoraks təkrarlanmasın. Xüsusi bir qrup vardır ki, onlarda birbaşa əməliyyat göstərişi vardır. Yəni onlarda artıq nə klinik nəzarət, nə oksigen müalicəsi, nə də bu xüsusi drenaj sistemi işə yaramır və birbaşa əməliyyat icra olunur. Bu xəstələr birincisi tam təchizatlı mərkəzi xəstəxanaya uzaq yaşayan insanlarda pnevmotoraksı varsa, drenaj borusu yerləşdirilmiş xəstələrdə hava sızıntı müddəti uzanırsa, eyni tərəfdə ikinci dəfə pnevmotoraks təkrarlanırsa, eyni vaxtda hər iki ağciyərdə pnevmotoraksı varsa, bir ağciyəri çıxarılmış xəstələrdə olan pnevmotorakslarda, dalğızlıq və ya pilotluqla peşəkar məşğul olanlarda pnevmotoraksı varsa və qarşı ağciyərdə keçirilmiş pnevmotoraks hekayəsi varsa və digər ağciyərində də pnevmotoraks olursa, bunlarda birbaşa əməliyyat göstərişi vardır. İlk pnevmotoraksdan sonra pnevmotoraksın
təkrarlanma ehtimalı 20%-dir. İkinci pnevmotoraksdan sonra isə təkrarlanma ehtimalı 40%-dir. Ona görə biz adətən ikinci pnevmotorakslarda xəstəyə də tövsiyə edir və göstərişə əsasən əməliyyat icra olunur.